bildirilir ki Naxtəvan'da Maliyyə Naziri bu günləri 144 milyon 144 milyon dövlət büdcəsindən pul yeyibdi. Bu Rəfael Əliyev bu vəzifəyə 2 il idi ki gəlmişdi. 2 ilə 144 milyon bu adam yeyə bilər. Təbii ki, Vasif Talıbov Rəfael Əliyevi qurban verir. Ki guya bu məsuliyyətdən azad edilir. Eləcə də Dövlət Gömrük Komitəsinin Naxçıvandakı e, Mənsur Əskərov Mənsur Əskərov. O da 132 milyon yuya pul yeyibdi. O da ikili idi ki, bu vəzifədə idi. 2 ilə bu vəzifədə olan adamlar Naxçıvan Muxtar Respublikasında təkcə bu qədər pulu yeyə bilərmi şöbə müdiri? Yox, əlbəttə ki. Dəyərli vətəndaşlarım, beləliyin əvvəlinə dediyim kimi İlham Əliyev, Vasif Talıbova yarım milyard manata yaxın tas qoyubdu. Bu pulu ödəməlisən. Və rəsmiləşdirirlər. Bu şəkildə rəsmi şəkildə də rəsmiləşdirirlər. 132 milyon Naftçalan Dövlət Gömrük Komitəsinin şöbə müdirinin adı ilə, başqa birini Naftçan Muxtar Respublikasının Maliyyə Naziri Rəfael Əliyevin adı ilə də 144 milyon pul rəsmiləşdirirlər. İndi başqaları da yəqin çıxacaqdır. Bu qədər pulu bu adamlar hərəsi yeyə bilməzdilər. Mən sizə inandırıram. Hətta Naftçivandakı olan mənbələr də təsdiqləyir ki, məsəl üçün Rafael Əliyevin və yaxud da o Mənsur Əskərovdu, kimdir onun? Ümumiyyətlə 2-3 milyon pulu olar yey olmaz. Bir adamın 2-3 milyon pulu olar, yox olmaz həps olanların. Amma 132 milyonluq, digəri isə 144 milyonluq pul yemədə ittiham edilirlər. Əzəmətxanların bir daha təkrirləyirəm ki, İlham Əliyev tərəfindən Vasif Talıbova qoyulan tasın rəsmi məbləğidir bunlar. Yəni qanun qarşısında budur. Qeyriqanuni isə, yəni öz aralarında danışıqda yarım milyard pul Vasif Talıbovun ailəsinə hasq olub ödənilməlidir İlham Əliyevə və eləcə də və eləcə də ə, əlindəki olan kapitallar mən keçən verilişdə adını çəkdim ki Naftxivan Palace Hotel, Təbriz Hotel, Buzdağ Hotel və sər və elə xır. Bax bir neçə otellər də artıq Paşa evlərinin, Mehriban Əliyevanın o holdinginin menecerlərinin idarəçiliyinə keçir. Yəni ayın 1 armud üçün ayın min oyunu bir armud üzərindədir. Həməliyevin də min oyunu bu ayların Vasit Talbovun əlindəki imkanları əhalmaqdır. Əl dövlətin büdcəsinə keçirmək deyil, əziz vətəndaşlarım, bir daha təkrirləyirəm. Hansı icra bacısı həbsolanda onun ıı, evindən çıxan, güya kabinetindən çıxan pullar və s. dövlətin büdcəsinə getdi. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.